Salamlar. Mən bugün sizə 5-ci sinif dim testi, natural ədədlərin vurulması və bölünməsi mövzusunun A variantını izah edəcəm. Başlayaq testə. A variantı 1-ci sual. Ulduzun əvəzinə hansı rəqəm yazdıqda bu ədəd 9-a bölünür? 9-a bölünmək üçün əvvəlcə ədədin rəqəmləri cəmi 9-a bölünməlidir. Buna görə biz toplayarıq 5 plus 6 plus 2 plus ulduz. İndi burada toplayanda 11, 11 üstündeki 13, 13 plus ulduz. İndi ulduzun yerine ne olmalıdır ki, bu 9'a bölünsün. Yani bu 5 olabilir. 5 olabilir. Yani 13'ün üstünde 5 gelende 18, 18 ile 9'a bölünür. Cevap oldu A variantı. İkinci de bu vurmadır. Adi vurmadsa 27'yi neye vuranda 108 eləyir. Yani x'i tapanda biz 108'i 27'ye bölərik. Bu da 4 dəfə yerləşər. Cavab olar 4 A variantı. Üçüncü də bölmədirsə Y-i tapanda adi tənlik kimi vururuq. 72-yi 24-ə vurmaq lazımdır. Burada 4 dəfə 2 8, axırı 8 olan burada 1,48 var, bir də 1728. Bu böyük rəqəmlər alındığına görə cavab olar heç bunu vurmağa dəyməz. D variantı olar. Çünki o biri variantlar uyğun gəlmir. Dördüncü də 3-ə və 5-ə bölünəni göstərin. Deməli 5-ə bölünməsi üçün axırı hökmən 0 ya 5 olmalıdır. Ona görə anan D getdi. Qaldı B ilə C. Bu 3-ə bölünməni də yoxlamaq üçün rəqəmləri cəmini tapmalıyıq. Görək əgər 3-ə bölünürsə deməli həmin ədəd 3-ə də bölünür 5-ə də. İndi bu B ilə C bilirik ki 5-ə bölünür. Çünki sonu birində 5-dir, birində 0-dır. 3-ə bölünməni yoxlamaq üçün C bəndində 3-ün üstə 0, 0-ın üstə 4, 4-ün üstə 0 gələndə ilə 7 eləyək. Yəni 0-ı nədən toplasaq özü eləyək, 0-a baxmırıq. 7, 7 də 3-ə bölünmədiyinə görə C də ola bilməz. B bəndində amma yoxlasaq ki, 7-ün üstə 3 gələrik. 10, 10-ün üstə 3, 15. 15 həm 3-ə də bölünür, sonu 5-dir, 5-ə də bölünür. Cavab oldu B variantı. Sinifdə şagirdlərin sayı 20-dən az deyil. Aha, burada yenə deyil sözü var. Yenə olmadığı sözü var. Çox olmadığı. Olmadığı söz də olanda ciddi bərabərlik olur. Yəni 20 kiçik bərabərdir. Y kiçik bərabərdir. 30 olur. Cavab olur C variantı. Yəni burada əgər 20-dən azdır və yaxud da bunun şərti başqa cürə olsaydı 20-dən böyük, 30-dan kiçik olsaydı əgər 20 kiçikdir, Y kiçikdir, 30 götürərdik. Amma burada deyil, olmadığı söz olduğuna görə bərabər də ola bilər də. Yəni 20 Y-ə bərabər də ola bilər. C bəndi oldu. Keçək 6-cı suala. Biri digərindən 12 dəfə kiçik. Yəni biri X-dirsə, tutaq ki, birinci X-dir, ikinci də 12 X-dir. Çünki bu, bundan 12 dəfə kiçik oldu. Fərqi 374 olan 2 ədədi tapın. Fərqi deyirsə, böyükdən kiçik çıxırıq. Yəni 12x-dən 1x-i çıxırıq. 374-də bərabər eləyirik. 11x-də bərabər 374. Buradan da x-i tapanda, deməli, 37-in içində 11, 3 dəfə 44. Bu da 4 eləyər, yəni 34. İndi burada birinci ədəd 34-üymüş. Elə burada cavabda da 34 olan ancaq C bəndindədir. Yəni 34-də sonra 12-yə vururuq. İkinci ədədimiz 12-yə vurmaqda ona görə. 34-də 12-yə vuranda 8, 6, bir dəfə də elə 34-ün özü eləyər. Bunu da toplayanda 408. Cavab olar C variantı. Keçək 7-ci suala. A və B ədədlərin fərqinin 27 və M ədədlərinin cəminə hasilini ifadəsini göstərin. A və B ədədlərin fərqi, yəni A çıxaq B. Bunu mötəzidə yazırıq. 27 və M ədədlərinin cəminə, yəni 27 plus M cəminə hasili də, yəni ortada vurmaymış, vurma olduğuna görə hər ikisi mötəzidə olur. Cavab oldu C variantı. 8. Qardaşın 208, bacısının isə 2 dəfə çox markası var idi. Uşaqlar hər səfədə 12 marka olmaqla bütün markalarını albuma yerləşdirdilər. Markalar neçə səhifəni tutdu? Aha, burada biz qardaşınki qı yazaq. Bu 208-dir.
Bacınki da bu olsun. 2 dəfə çox. Dəfə çox deyirsə biz 208-i vurmalıyıq 2-yə. Bu da eləyər 816, 2, 4, 416. İndi bu markalar cəmləsək, 208 ümumi markanı tapaq əvvəlcə. Bu eləyər 608, 14, 1 də yadda 24, 204, 624 eləyər. Hər səhifədə 12 marka dediyinə görə 624-ü də 12-yə bölərik. Bu qalar 5 dəfə yerləşər 60, 24 düşər 24, 12-yə böləndə 2. 2 dəfə qalar. Deməli 52 səhifəni tutur. Cavab oldu 52. Keçək 9-a. Doqquzda bu fərqi AB ədədindən neçə dəfə böyükdür? İndi bunu açaq biz. Bu AB, AB-ni açsaq əgər. AB-ni açsaq. Yəni, arxadan başlayıb toplaya da bilərik. Bu eləyər. B arxadan təklikdir. Bu 10-luğu göstərir. Plus 10B. Bu 100-lüyü göstərir. Plus 100B. Plus bu da 1000-liyi göstərir. 1000B. 1000A. İndi buradan A-ları bir toplayıb, B-ləri bir toplayaq. A burada 10A-dır. Çünki bu 10-luq A-dır. A-ları bir toplasaq, 1000-in üstə 10 gələndə 1010A eləyər. B-ləri də toplasaq, 101B eləyər. Buradan ortaq vuruq, 101 çıxar. Qalar burada 10A plus B. 10A plus B də elə AB-nin açılışı deməkdir. Yəni AB sütun xətti bu iki rəqəmli ədədin açılışı həmişə elə olur. Yəni bu təhli göstərir B təhli, bu da onu göstərir 10A. Hə, bunun açılışı elə bu olduğuna görə bu şəkildə yazmaq olar 101 AB. İndi bu AB ədədindən neçə dəfə? Yəni AB-yə də bölərik, bunlar ixtisar gedər. Cavab olar 101. Yoxsa biz burada nəyisə itirdikmi? Bəli, biz düzgün yazmışıq. Bunu sadəcə cavabda səhv veriblər ki, 100 veriblər, amma cavab yəni 101-dir. Bunu bir özünüz də yoxlasaz, görərsiniz ki, 101-dir. 10-cuya baxaq və sonuncuya da baxaq. Ədədlər üçün uyğunluğu müəyyən edin. A, B-ni verifdir. Aha. A-nın qiyməti 43, vuraq 3256-dır. B-ninki də 34 vuraq 3256. Burada 3256 eyni olduğuna görə baxmırıq. Və 43-dən də 34 əsas olaraq baxırıq. Burada 43 34-dən böyük olduğuna görə A böyükdür, B olur. Yəni 1-ə uyğundur D variantı. Yəni A böyükdür D. B, B. İndi burada ikincidə də 56 eyni olduğuna görə 56-lara baxmırıq. Əsas indi 4 rəqəmli ədədə baxırıq ki, 4465 4300-dən böyükdür. Çünki burada 44-dən başlayır, burada 43-dən. Ona görə ikincidə isə B böyükdür A. Yəni ki, A kiçik B deməkdir. Bu yəni A kiçikdir B deməkdir. Y uyğundur. Və üçüncüyə də baxsaq, üçüncüdə B-ni baxaq görək 32 vuraq. 4-ü 14-ə vuranda elə 56 eləyər, vuraq 43. Elə A-dan eyni alındı. Deməli, A-la B bərabər imiş. A da bərabərdir B. Bu da uyğun oldu. B variantı. Burada bərabərdirlərsə, elə A-la B-nin fərqi 0 eləyəcək. Yəni, A da uyğundur. Yəni, bax, elə bu A çıxaq B eyni olduğuna görə 0 edir. A da uyğun oldu. Hə, bu qədər, sağ olun.